gecemizde iştirak edeyen güzel şairimiz, sevimli şairimiz Musa Yağup. Bugün hoş bir gündü. Hem Murad'ın, hem Qarabağ bülbüllerinin, hem Qarabağ'ın hoş gününe, nəğməsine, sözüne yığılmış. Ve Murad indi benim için aslında indi belə daha yeri pərəstliyi olmasın daha azizdir ki, çoxları Qarabağdan kim hara getdisə o İsmailiyə geldi ve Qarabağ bülbüllerini de oraya getirdi. Ve çok garibidir deyirlər ki, xari bülbül bir Şuşada bitir. Ama valla ben o vaxta can sözün düzü, ben kətdə İsmailidə xari bülbül görməmişdim. Ama doğrudan Qarabağdan gələn, elə bəlkə də o Qarabağ bülbülləri ilə birlikdə mən deməli Buynuz kəndi, doğma kəndimin sığınaq deyilən sahəsinə gedəndə bir də gördüm ki, şəklər belə açılıbdır, gördüm xari bülbüldür. İsmailiyə geldi xari bülbül. Belki deyil o Qarabağ bülbüllərinin dalıcan gelibdi. Ya onlara yol göstərməyə gelibdi. Çünkü bu torpaq, bu torpaq çok kuvvetli torpaqdır. Onun səsini kəsmək olmaz. Eğer Qarabağ basıldı, səsi Şirvanda ve başka yerlerde daha gür çıxdı. Həm xari bülbülü, həm nəğməsi, həm gözəl günləri. Yani ben bilirim ki bizim köylümüzde bir arzu var. Kaş tezeden Murad ne bileyim 10-15 yaşına dönsün Qarabağın üzünde teze sesler tapsın, teze nəğmeler olsun ve Qarabağ bülbüllerinin ömrü tezeden doğulsun. O böyle de olacak, mütləq böyle olacak. 7 yaşım vardı hemen. Ansambla gələndə Ağdam Rayonova Pionir və Məktəblər evi idi. Və biz o vaxt Moskvanın bilirdiniz, Kremlin Qurultaylar Sarayından belə böyük-böyük salonlarda çıxışlarımız olurdu Bakıda, Respublika Sarayında. Çıxışlarımız olurdu, 100 dəfələrlə ifa elədiyimiz mahnını 101-ci dəfə çıxırdıq, Murad müəllim yenə o həyəcanı keçirdirdi. Nə tərki indi səhnədə oturub, bilir ki uşaq yaxşı oxuyacaq, amma o həyəcanı yenə keçirdir. Murad müəllim o həyəcanla həm müdrikləşir, həm cavanlaşır. İndi isə gözəl bir xalq mahnısı ilə ansamblın üzvü Əsgər Əsgərzadə çıxış edəcək sizlərin qarşısında Apardı Sellər Saranı. Respublika müsabiqəsinin qalibi də Əsgər. Bu gecə yuxuda güzar eylədim. Abdalda səxavət gəzən yerlərə Oradan da yollandım üzü yuxarı Gözəllər gül çiçək üzən yerlərə Gülavlı kəndində bir çələn gördüm Bağbanlar kəndindən bir üzüm dərdim Saybalı kəndində bir xalı sərdim Kətliklər, kuraclar süzən yerlərə Gören kim kaldı? Şahmalı rast ile kendimi aldı. Bağından çayıma bir limon saldı. Qayıtdım ruhumu əzən yerlere. Keçerek yolları geldim cengiye. Bu yerde görüştüm nakem sədi ile. Dedim ki ay sədi. Verek el ele gedek vaxsız solan xəzan yerlere.
üzünü görsen acan, cehler iman acan. Üzünü görsen acan, cehler iman acan. Küfrü dana götür, rahim sen bana. Doyunca gezdim, kartal tek çıkıdım, ley kimi süzdüm gençliğim, lətirin düzen yerlere. Şelli işk babalı muğanlı kendi, niye çal çağılım böyle tükendi? Seyit lazım ağa söyle nedendi, güç gelmir şir kimi kızan yerlere.